iş orasındadır ki, herkes, bütün əhalimiz, vətəndaşlarımız çox yaxşı bilir ki, Səhiyyə Nazirliyi tərəfindən evdə müalicə olan insanlara dərmanlar verilir. Herkes düşünür ki, onlara lazım olan dərman, yəni özləri özlərinə təyin etdiyi dərmanları onlar nazirlikdən tələb edir. Hər kəsə verilirmi bu dərmanlar? Mən indi deyim ki, kimə dərman verilir? Dərman verilir COVID müsbət olan insana, ilk yani gündən təyin olmuş yüngül simptomlu və ya az simptomlu insanlara. Yəni bu insana artıq belə deyək, bütün əhali arasında gedən reseptlər əsasında yazılmış sistem tələb olunursa, o artıq stasionar şəraitində olmalıdır. Yəni, insan müraciət eləməlidir, təcili tibbi yardıma və xəstəxanaya yerləşdirilməlidir. Və artıq o malicə evdə yox, xəstəxana şəraitində olunmalıdır. Ancaq xəstəxana şəraitində yox, ev şəraitində müalicə olunursa, hökmən o insanlara, çünki dövlət ciddi məbləğdə vəsait ayırıb koronavirusla mübarizəyə və koronavirusla mübarizəyə ayrılan vəsait nə qədər aidiyyatı üzrə istifadə olunur deyə bilmək üçün ilk sualımızda sadə sualı vətəndaşın bu olur ki, evdə müalicə olunan hər kəs o dərmanı alırmı? Bəs mən də sizə deyirəm, o insan ki, yüngül simptomludur və ya az simptomludur, onların hər kəs həmin o dərman paketini alır və həmin dərman paketinə yalnız vitaminlər daxildir. Bu vitamin C-dir, vitamin D3-dür, silin, maqnezium və çınq verir və bir də hərarət salan paracetamol. Yəni, yüngül simptomlu adam üçün bu dərman paketi bəs edir və insan ağırlaşmadan, fəsadları olmadan, xəstəxanaya düşmədən sağala bilər. O insandakı artıq antibiotik daxil olmalıdır və digər dərmanlar lazımdırsa, onlar artıq ev şəraitində yox, stasionar şəraitində müalicə almalıdır. Yəni, evə antibiotik tələb edə bilməz. Əgər pasiyent tələb edirsə, ona verilmirsə... Bilirsiniz, o axı verilməməlidir. Verilməməlidir. Çünki antibiotikin istifadə qaydası var. Onun nəzarəti olmalıdır. Sırf həkimlər nəzarətində o qəbul etməlidir. Və insanlar bir-birini özləri müalicə edir. Qoyum artıq COVID-ə də bir yana, birazdan bizdə digər bir problem yaranacaq, bütün antibiotiklərə rezistentlik çox üzr istəyirəm. Və bu rezistentlik də gətirib elə bir fəsadlara çıxardacaq ki, bunlar barədə artıq biz indidən düşünürük ki, həkim təyin etməyən bir dərmanları qəbul etmək olmaz. Rezistentlik, yəni asıllıq. Rezistentlik. Rezistentlik, yəni həmin davamlı. Aynen. Yəni bu antibiotikləri hər kəs qəbul edir.